Fevralın 18-dən 19-una keçən gecədən başlayaraq 20-sinədək Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişəcəyi, yağıntılı olacağı, sulu qar yağacağı gözlənilir. Havanın temperaturu 19-unda ötən günlə müqayisədə 6-8 dərəcə aşağı enəcək. Azərbaycan rayonlarında isə əsasən yağmursuz hava gözlənilir. Lakin axşam bəzi şimal və şərq rayonlarında yağış, dağlıq rayonlarında qar yağacağı ehtimal edilir. Ayrı-ayrı yerlərdə duman, qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə isti, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 4-9 dərəcə isti təşkil edəcək.